Antalya'da meşə yanğınları başlayıb. Anadolu Agentliyinin verdiyi xəbərə görə, Aks rayonunda Murtuna məhəlləsi yaxınlarında çıxan yağının səbəbi bilinmir. Küləyin təsiri ilə yanğın qısa müddətdə tarlalara, meyvə bağlarına və bölgədəki meşəyə yayılıb. Yanğına 3 helikopter, 2 təyyarə, 4 yanğın söndürmə maşını ilə müdaxilə edilir. İlkin məlumata görə, 2 prefabrik evə, bəzi zeytun və üzüm bağlarına ziyan dəyib. Yanğın söndürənlər yanğının nəzarət altına alınmasına çalışırlar.